Salam, xəbərlərə baxırsınız. Günün baş xəbərləri. Aqrar kompleksində aparılan islahatlar öz bəhrəsini verdi. Belə ki, Azərbaycanda ilk dəfə mentalitetimizə uyğun olan abırlı inəklər peyda oldu. İsmayıllı rayonu İvanovka kəndinə internet veriləndən sonra nənələrin hay-hayı gedib, Wi-Fi qalıb. Sensasiya, Bakı Zooparkına Afrikadan yanıq meymunlar gətirilib. İstirahət edənlərin nəzərinə, Şıq çimərliyində dənizə girəndən sonra günün altında qaralmağa ehtiyac yoxdur. Sovetskidən keçən uzun saçlı qaquliklara, hətta oranın pişikləri də kül başıva edir. Yardımlı rayonun sakini Bəbir kişi sübut etdi ki, atı evdə də çapmaq olar. Kriminal xəbərlər. Papanin'da yaşayan 75 yaşlı Tofiq kişi çoxlu nəyişə çəkdiyindən bugünə düşmüşdü. Sumqayıtda yaşayan iki xiyar bir bananda avtoşluq edir. Nəqliyyat Nazirliyindən aldığımız xəbərə görə pulu olmayan şoferləri yol polisi belə doğuzdurur. Bakı sakini Məmməd Həsənovun ofisində Vergilər Nazirliyi yoxlama keçirəndən sonra o iş adamından küçə adamına çevrildi. İndi isə daha ətraflı. Naxçıvan Muxtar Respublikasında yeni avtomobil zavodu açıldı. Gəlin